Dadaşova Günlər, mən bu təlimdə çox şey öyrəndim. Bildiklərimi daha insanlara çatdırmağı öyrəndim. Bunlar haqqında məlumatım yox idi. Bunları burada çəkib öyrənmişəm, müəllimlərim öyrədib. Müəllimlərim sayəsində konstruksiya çəkməyi, ondan sonra ölçü çıxartmayı, insanları razmerin təyinləməyi öyrəndim. Əhmədova Qumru, 37 yaş. Yəni, burada hazırladıqlarım bu şalvardır. Bu yubka, belə kiçik uşaq paltarları. Bir də ki, kiçik bir kukla, oyuncaq.